Bəzən insan ya o qədər çox günah eləyir, yaxud da elə günahlar eləyir ki, hədislərdə var ki, Allah deyir, "Day, mən ki səndən bitdi." nəzərini çəkir. Yəni Allah rəhməti çox genişdir. Amma bəzən elə günahlar var ki, onları eləməmək bizim üçün asandır, ya nə bilim nədir, bəzi meyarlar var. Deyir. Bəzən bir günah eləyirsən, vəssalam, Allah üst çevirər, day sənə baxmaz. Bəzən də çox günah eləyirsən, bir vəziyyətə düşərsən, mənim əqidəncə məndən soruşsalar, günahın ən mənfi, ən çox böy ziyanı bax bu ayədədir. Bu ayəni sizin üçün, üçün oxuyuram. Summe kana aqibətəllazina əsəsu su an kəzzəbū bi ayātillāh. Buyurur ki, günah eləyənlərin aqibəti axırda belə oldu ki, Allahın ayələrini dandılar. Yəni günah günah bir yerə gətirir, çatdırır ki, dünən inandığı bu gün inkar edirsən. Dünən inandığı bu gün inkar edirsən. Həyat təcrübəmdə belə adamlar görmüşəm. Dünən dəlillə, sübutla müdafiə elədiyim məsələləri bu gün dəlillə, sübutla inkar eləyir. Fikir niyə dəyişdi? Bu yetkinləşdi, müdrikləşdi, ağlılaşdı. Xeyr vallahi, aql mənəviyyatla əlaqəlidir. Günah, günah, günah görsən düşüncəvi dəyişir, inkara başlayırsan. Quran bunu bəyan eləyir. Əvvəlcəmişdə sizə mən demişəm, küfrü, kafirliyi, Allahı inkar eləməyi Quran mənəvi xəstəlik adlandırır. Mənəvi xəstəlik. Düşüncə mənəviyyatdan qırıq deyil, mənəviyyatla əlaqəlidir. Düşüncə bilavasitə mənəviyyatdan aslıdır. Düşüncə oxuna istiqamət verən mənəviyyatdır və günah-günah dalıcan elədikdə, Allah eləməsin, özünüzdə də görə bilərsiniz. Bir də görürsən ki, insan özünə biraz az nəzarət eləyəndə görürsən ki, əsaslı şübhələr gəlir insanın qəlbinə. Bu təcrübədən keçmiş bir şeylər. İnancı zəifləyir. Heç nə inanırsan, he dəlil sübutlar öz yerində. Qəşəng mantiqi sübutların var əqidəvə, amma bir də görürsən süstəşir əkidən süstəşir. Niyə? Günahlar bax belə bir təsir göstərir insana. Günahın ən böyük zərbəsi budur. Xanım Zeynəb bu ayəni oxuyurdu İmam Hüseynin qatillərinə. Günah sizi bu günə qoydu. Bu bir günün nəticəsi deyil. Həm bu ayəni sünüzün oxumaq istəyirəm Şəban ayının axır günlərində. Allahın giləy güzarıdır bu ayə. Hər dəfə də oxuyanda bəzən olur ki, gözümdən yaş da çıxıb bu ayəni oxuyanda. Çox təsir eləyir mənə. Allah Quranda buyurur ki, ələm ya'nil-lazinə yəni əmənu ən təhşə qəlbu ilə bəhumə zikrullah zaman gəlib çatmadı mı ki, möminlərin qəlbi Allaha yad eləməklə titrəsin. Yəni bəs deyilmi bizə müraciət elirik. Bəsdir. Nə görmüsüz ki? Günah elədiz, nə qazandız? Baxın da keçmişin təcrübəsinə baxın. Bəs deyil, bəsinizdir. Bu ayəni bir adam bir çarda eşittdi. Hasarın üstünə çıxmışdı, keçin oğurluq eləsin. Hasarın üstündə idi ki, atdansın həyətə oğurluq eləməyə, evdə biri Quran oxuyurdu, bu ayəni oxuyurdu. Eləm yəni ləzinin amanu an təkşə qulubəhum vaxtı çatmadı mı iman gətirənlərin qəlbi diqqətə gəlsin dilə hasan üstündə dayandı dedi çatdı vaxtı çatdı çatdı dedi düşdü asardan bu tərəfə və arif oldu dünəninin oğrusu dünəninin qulduru bir anın içində arif oldu başa düşdü ki bəli vaxtı çatdı vaxtı hasan çatacaq nə zaman çatacaq ki günahla bir dəfəmliyi vidalaşaq yəni adam 70 il günahla mübarizə aparar bir mərhələdə həyatda gələb keçməlidir, keçməlidir, qurtulmalıdır insan, bir mərhələyə çatmalıdır ki, günahla mübarizə səhifəsi qapansın. Başqa şeylər var qarşıda, başqa yollar var. Allama Təbətəbayın son nəsihəti buyurdu. Dedilər, "Axırıncı nəsihəti, məsləhəti buyurdu." Dedilər, "Nə məsləhət bilirsən?" Dedi, "3 dəfə muraqibə, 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 yəni diqqət, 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 diqqət." Sözə də diqqətli olun. Bəzi insanlar var aramızdakı ki, diqqətli yaşayırlar, xoş onların halına. Günlər keçir, mələk günah tapmır yazmağa. Günlər keçir, hər gün keçir günahsız ötrürlər günləri. Çünki diqqətlidirlər, özlərinə diqqətlidirlər toz torpaq olan yerə bir adam görsən gedir təmiz paltarla axşam qoyanda baxır nə gün nə düşünmüşəm nə vəziyyətdir bütün paltarım toz torpaq içində inanın diqqət eləməsən ruh da belədir ruh təsir alır gərək diqqətli olasan hər dəqiqə diqqətli olasan təsir alır ətrafdakılardan mühitdən təsirlənir özündən asılı deyil hüviyyəti dəyişir insan hüviyyəti hüviyyət yəni kimliyi kimliyi dəyişir günah nəticəsində biri görsən belə deyib əşi nə dinə boş-boş sözlər ay qardaş dünən özün inanırdın belə gəlirdi. Əşi boş sözlər də hamısı. Uydurub da kimlərsə falan şey üçün dini uydurub özündən çıxardı. Görsən dostu dəyişib, oturduğu çevrə dəyişib. Möhürlənib də qəlb möhürlənib. Burada oturanlardan kim sığ ortalanıb Allahdan olsun heç kim. Heç kim sığortalanmır. Çünki onlar da dünən burada oturub dinləyirdilər. Bu gün görürsən ki, tamamilə başqa sözlər danışırlar. O ləkələr ki, ruha düşür, əvvəla çalışasan düşmür. Düşəndə də olur da insan. Mən demirəm birdən-biradən məsəl olsun. O ləkələri insan ruhundan təmizləsin. Ləkə düşən kimi təmizləsin, istighfar eləsin. Yoxsa artır törəyir. Virus necədir görürsən? bir yerə girir, artır. O e, onkoloji xəstəliklər, xərçəng haqqında deyirlər ki, metastaz verib, məsələn, elmi ifadəsi bilməm necədir. Yəni yayılıb artıq, doğub-törüyib, əlacsızdır. Vaxtında gəlsəydi, müsdə müasir tibb deyir ki, xərçəngla belkin mərhələsində qarşısı alınabilir. Amma buraxırsan başını yayıldısa vəssalam öldürür. Günah da belədir. İlkin mərhələdə diqqətlə əlacz eləmək olur, qabağını almaq olur. Bir də görsən yayıldı, törədi, Heç nə ruhdan ruhu viran elədi. Ona görə o hər gün check-up dilləri özü yoxlamaq, hər gün ruhun check-up-ı olmalıdır insan. Hər gün ona görə deyiblər, hər gün. Çünki bir gün diqqətdən kənarda nəsə qaldısa, o dincliyənmərak artmağa başlayır. Günlər keçirsən, fikir vermirsən, birdən elə yerdə özünü göstərir ki, özün özünə maddələr qalırsan ki, mən belə vəhşiyənmiş mən özə də vəhşi bilməzdim özümü. Çünki əvvəldən diqqət eləmədin, əvvəldən özünlə məşğul olmadın. Allah görəndə ki, sən özünlə məşğulsan, o da səninlə məşğul olur. Ya bir tənbeh eləyirsəni, bir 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 hadisə çıxardır qabağına özünə gələcən, ya tez tövbə qismət eləyir, ya belə bir qayda deyim sizə, günahdan sonra bir dənə yaxşı iş çıxsa qabağaza səvab işə ə, qol qoysaz, bilincə Allah nəzər eləyib. Deyirlər ki, in, Quranda ayə var da, "İnnel hasenat yuzhibnə sayyiat." Yaxşılıqlar pisləri aradan aparır. Bir adam günah eliyibsə, dərhal bir səvab çıxardır Allah qabağında. Deməli, çox istəyir ki, tez yulsun o günah. İnsan Allahın xəlifsidir. İnsanın qalbi çox əzəmətlidir və insana yaraşmır ki, bu qəlbi nadirüst xüsusiyyətlərlə doldursun. Allahın ərşi olan qəlb günahla nə günə düşür? xəstələnir, əlacsız xəstəliyə düşər olur. Ya məlayən fa'malun və la banun illə man atəllah bi qalbən salim. Paç qalb ilə gedə biləy Allahın üzrünü. Nə mal fayda verəcəyinə, övlad, beş oğlun olsun, varın sərvətiniz olsun. Quran deyir heçsən paç apar qalbımı. Günahdan paç olmuş qalb ilə la mə yədxulul iman fi qulubikum. Ərəblərə deyir ki, deməyin biz möminidim, müsəlmanam, iman qəlbinizə daxil olmuyor. Allah paç qəlbin müştərisidir. Paç qəlbi qiymət alır. Allah qapısına paq qəlblə gedək, istighfarla gedək. Bəzən görsən qapını döyürük, qapı açılmır üzümüzə. Qaytarır bizi. Niyə? Qalbimiz paq deyil. Dir istighfar elə gəl. Hazır deyil. Yenə də mənim qapımdan əl çəkmə. Qapının bağlanması da bir rəhmətdir. Şeyx Rəcəbəli xəyyət deyir ki, Bir gecə ibadat elədim, gördüm qapını üzmə açdılar. Həmişəki hal deyil. Bağlıdır qapı üzmə. Üstündən keçmədim. Deyə oturdum, fikirləşdim, nə eləmişəm? Fikirləşdim, fikirləşdim, gördüm, hə, bir süfrədə oturmuşdum. Ən yağlı tikəyə əlimi uzatdım, götürdüm ki, hamidan layiq buna mənəm. Bu boyda Arif, görsün harda büdrəyir. Heç yeyən də deyildi. Deyir, orada bir gözün tutdu bir şey, dedim, məndən layiq. Məndən layiqlisi kimdir burada? Bir saniyə üstündən keçdim, gecə qapını bağladı üzmə. Qapını bağladı ki, bağlamağı da rəhmətdir. Bu da ağah adamdır. Gedir axtarır tapır.